51-ci suala baxırıq, deyir ki, qarışığı göstərir. Dəyişənlər, hava bir qarışığı. Düzgün cavabımız D variantı olacaq. 52-ci suala, hansı sırada yalnız qeyri-metallar göstərilmişdir? Dəyişənlər, A variantında natrium, D variantında natrium və kalsium verilmiş. B variantında kalium, C variantında kalsium verilmiş. Yəni, sadaladığım bu elementlər metallardır. Amma Y variantındakı karbon da, fosfor da, hər ikisi qeyri-metaldır. 53-cü suala baxırıq, deyir ki, mürəkkəb maddəni göstərin. Mürəkkəb maddəmiz olacaq H2O, yəni A variantında. Amma kükürddür, nəmin, oksijen, qrafitdir, fosfordur, bunlar hamısı basit maddədir. Kükürd sadəcə S8 şəklində yazılır, oksijen O2 şəklində yazılır, qrafit karbondur, fosfor da P4 şəklində yazılır. Təbii ki, A fosforu varsa. 54-cü suala baxırıq, deyir ki, su ilə müxtəlif cinsli qarışıq əmələ gətirir. Hansı? Kerosin. Bu suda həll olmayan maddədir. Şəkərdir, etil, spirtli, sirkə turşusu, bu suda əla həll olur, onun eynisi qarışıq əmələ gətirir. 55-ci suala baxırıq, deyir ki, su ilə eyni cinsli qarışıq əmələ gətirəni seçin. Dəyişənlər, burada da su ilə eyni cinsli qarışıq əmələ gətirən olacaq şəkər. Yəni D variantı olacaq.